Əslində Tofiq Yaqubu döyülmədən mən hesab edirəm ki, qorxurdu və bunu qorxutmaq olardı onun şəxsən döyməklə. Çünki döyülməmiş, olub var. Çox pis döyülüb əvvəllər. Sadara bu dəfə birbaşa görünür ki, gözlərindən var bunlar. Yəni bilə-bilə bunu eləyiblər, üzünü bu vəzifə salıblar. Əslində bu cəmiyyətə təzyiqdir, cəmiyyətə xof yaratmaqdır, cəmiyyətə gizli qorxulmaqdır. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən sizləri salamlayıram. Efirdə mən Şamu Yemin sizinləyəm. Bugünkü qonağım isə Toran İnformasiya Agentliyinin direktoru Mehman Əliyevdir. Mehman müəllim, xoş gördük sizi. Salam əleyküm. Mehman müəllim, bilirsiniz ki, dünən Fəvvarələr meydanında bir qrup insan Salih Rüstəmliyə azadlıq şüarı ilə aksiya keçirirdi. Bu aksiyada dünən mediada yayılan məlumatlara görə 40-dan çox adamın saxlanıldığı bildirildi. Eyni zamanda saxlanılan adamların polis zorakılığına məruz qaldığı görsənirdi yayılan videolardan. Sizin bu hadisə ilə bağlı münasibətiniz necədir? Bilirsiniz ki, hər bir vətəndaşın konstitusion hüququdur sərbəst toplaşmaq. Bu azadlığın pozulması nə dərəcədə doğrudur? Əslində, əlbəttə ki, konstitusion haqqıdır bir vətəndaşın öz fikrini ifadə eləmək. Və əslində, bu uzun illərdir ki, Azərbaycanda pozulur, əniyyət çevirilir. Və son deyək ki, 2 il bunu daha çox pandemiyanı götürür, əslən, bəyanə kimi götürür hakimiyyə. Pandemiya dövründə toplaşmaq olmaz və məhdudlaşdırılır bu. Biz demək var ki, mart ayından, 2020-ci ilin mart ayından Azərbaycanda və Bakıda demək var ki, sərbəst toplaşma aksiyaları keçir. Ondan qabaq var, məsələn, çıxırdılar, qruplar, etiraz edirdilər, varaq vasıldılar, mədəni şəkildə yuva savurdular. Amma mart hadisələrindən sonra, sonuncu dəfə 8 mart deməli, bir aksiyası oldu qadınların. O çox, belə deyək, sərt şəkildə dağılmışdı, həbslər olmuşdu. Ondan sonra olmadı. Və bunu da pandemiya ilə bağlı məhdudlaşdırmışdılar və əslində 20-ci il pandemiya şəraitində keçdi. Bu müəyyən dərəcədə başa düşüləndi. Bəlkə də, halbuki mən hesab edirəm ki, nəsələn, təşdik və balaca miqdarda adamların toplaşması heç bir problem yaratmadı. Sonra müharibəyə baş verdi. Müharibə dövrü müharibədən sonra demək var ki, bu da daha çox vətəndaşların bəlkə də demək, məsuliyyətindən ilə gəlirdi ki, müharibə baş verib, müharibədən sonraki vəziyyət və vətəndaşlar öz vətəndaş borcunu və mövqeyini ifadə edərək bu tədbirlərdən elə bir ki, çəkinirlər bu aksiyalarda. Amma getdikcə biz görürük ki, vəziyyət pisləşir, ölkədə siyasi durum pisləşir, vətəndaşların öz haqlarını tələb eləmək, demək sahəsində, iqtisadi sahədə, sosial sahədə problemlər çoxalır. Və biz görürük ki, son vaxtlar artıq, mən hesab eləmirəm ki, pandemiyadan istifadə edib bunu qadağa eləmək olar. Çünki əslində vətəndaşlar küçələrdə gəzirlər, maskasız da gəzirlər, heç kəs və toplaşırlar da, eləyə də bilərlər, problem deyil. Amma hakimiyyət ənənəvi olaraq açıq şəkildə bu tipli aksiyaların keçirilməsi toplaşmanın qabağını alır əvvəlki qaydada. Və həmən bu sonuncu aksiyada Barisunun bu nəsli oldu bu qəti mövqeyin hakimiyyətin. Ancaq bu dəfə mən deyərdim ki, belə kifayət qədər sərt, kifayət qədər əsassız güc işlətməklə vətəndaşlara qarşı bu aksiyadan qabağı alındırdı. Mən hesab eləmirəm ki, bu polisin öz başına alındı. Bu siyasi hakimiyyətin, yəni rəhbərliyin verdiyi qərardır. Polis öz başına gəlib orada bir neçə hərəkətlər edə bilməz. Çünki əslində sonradan məsuliyyət bunu bu hadisəyə görülməsi də gəlib düşür siyasi hakimiyyətin üstünə.
Ancaq, özür istəyirəm, sosial şəbəkədə bəzi siyasilər qeyd edirlər ki, İlham Əliyevin bu məsələdən xəbəri yoxdur siyasi rəhbərliyin. Siz siyasi rəhbərliyin məlumatlı olduğunu qeyd edirsiniz. Hətta deyənlər var ki, bunu paqonların işidir, bu Brüssel səfər öncəsi bir təxribatdır. Bu cür fikirlərlə razılaşırsınız mı? Əgər məsələn deyək ki, operativ şəkildə bu deyilsə idi, əməl var, məsələ deyək də, hadisədən dərhal sonra, mən müəyyən dərəcədə bunu əsaslı saymağı var. Amma üstündən keçib bu vaxt və biz ölkə rəhbərinin reaksiyasını görmürük. Çünki göz qabağındadır insanın döyülməsi, Tofiq Yaqubunun göz qabağındadır şiddətli şəkildə və ümumiyyətlə bu aksiyanın dağıdılması, forması, bu hamısı videolarda var, görünür. Amma siyasi rəhbərlik usura, susmaq nə deməkdir? Hə deməkdir. Yəni, dəstəkləməkdir. Və əslində bu onu göstərir ki, siyasi rəhbərlik bu hadisənin arxasında durur. Ancaq yəqin ki, məlumatınız var mediyadan, din sözçüsü Elşad Hacıyev Tofiq Yaqubunun şöbədə döyülmədiyini iddia edir, bunun əsassız olduğunu qeyd edir. Bu fikirdə bir həqiqət var mı, yoxsa necə? Birincisi, həmən aksiyada Tofiq Yaqubunu həbs edib, aparıb, deməli, polis işlər. Bu fakt görmür. Ondan sonra o polisə aparıb. O, başqa yerdə olmuyub. Məsələn, deyək ki, küçədə ardısı gəzib, kimdənsə dava edib, savaşıb, məsələn. Bu, olub polisin tam nəzərətində, tam ixtiyarında. Bu, belə olub. Və nə baş veribsə, polisdə baş verib. Ona görə də polis buna məsuliyyət daşıyır. Və polis deyir ki, yox, bu baş verməyib, bu olmayıb, yaxşı, sübut eləsinlər ki, olmayıb. Polisə nə qədər vaxt lazımdır ki, onlar deyirlər, araşdırıb, məsələ araşdırılacaq və nə qədər araşdırmaq lazımdır? İctimai əhəmiyyət kəsb edən bir məsələdir, siyasi məsələdir. Və bunu çevik şəkildə tapmaq, müəyyənləşdirmək, kim eləyib, kimlər eləyib, niyə eləyib və s. Bu arada aydınlığı gətirmək çox asandır. Polisin də hərəkətsizliyini biz görəndə görürük ki, əslində polis də bunun arxasında durur məsələn. Məmam mən, Tofiq Yaqubunun şəkillərindən görsəndiyi kimi ona ciddi işgəncə verildiyi görsənir. Çünki üz nahiyyəsində demək olar çox gərgin bir vəziyyət, gözlərinin üstü ətrafı tam qaralmış bir vəziyyətdədir. Şəxsən onun bu vəziyyətə salınması nə ilə əlaqədərdir ki, konkret bir vətəndaşlara bir örnək kimi göstərilsin? Əslində Tofiq Yaqubu döyülmədən... Mən hesab edəmək ki, qorxurdu və bunu qorxulmaq olardı onun şəxsən döyməklə. Çünki döyülməmiş, olub bu var. Çox pis döyülüb əvvəllər. Sadəcə bu dəfə birbaşa görünür ki, gözlərindən var bu var. Yəni bilə-bilə bunu deyiblər, üzünü bu vəzifə salıblar. Əslində bu cəmiyyətə təzyiqdir, cəmiyyətə xof yaratmaqdır, cəmiyyəti gizli, qorxulmaqdır. Əsas məqsəd, yəni bu aksiyanın, yəni onun döyülməsi və bu vəziyyət salınması əlbəttə ki, cəmiyyəti qorxulmaq, cəmiyyəti xof yaratmaqdır ki, biz axıra qədər, biz israrlıyıq, heç kəsin qabağından çəkinməyəcəyik, nə Brüssel sammitindən, nə Bidenın keçirdiyi demokratiya sammitindən, biz heç kəsi əvrəmirik, heç kəsi saymırıq və biz nə istəyirik, onu deyəcəyik və bu yoldan çəkinməyəcəyik. Bu mesajdır, cəmiyyətə göndərilən mesaj. Yəni, hesab etmək olar mı? Əslində, orada çox böyük aksiyada iştirakçı sayı yoxdur. Az miqyaslı bir insanlar var orada. Hakimiyyətin bundan qorxusu ola bilərmi ki, bir 50-60 insandan qorxsun, insanlara bu cür təzyiq göstərilsin? Bilirsinizmə, əslində, bilirsinizmə, Sarı Bey ilə bağlı, mən də bir sıra məktublara qol çəkmişəm. İctimai bir hərəkət olub ki, onun azadlığına çıxması üçün prezidentə müraciət olunub, ondan xahiş olunub ki, bu faktor nəzərə alaraq onu deməli azadlığa amnistiya salsınlar və azadlığa bıraxsınlar. Bu xahişlər olub cəmiyyət tərəfində. Və cürbəcür deyək ki, hakimiyyətə yaxın adam var, hakimiyyətdən uzaq olan, ortada duranlar, hamısı xahiş edir. Və əslində bu çox normal və çox sivil qaydada bu məsələni həll eləmək lazım idi. Nə problem var ki burada? Məsələn deyirlər də, bunu eləmək belə bir problemdir. Xahiş edirlər də, tələb eləmirlər. Və mən bunu başa düşmürəm. Babaylənsi prinsipial mövqi, birincisi qeydirmə demək olar ki,
ithamlarla o həbs olunub və ona hökm sürülüb və indi də həbsdədir. Və hamı bunu bilir, qəşəng. Və sadəcə olaraq məsələni bu formada həll etmək olar. Amma mən yenə də qeyd etmək istəyirəm ki, baş verənlər, yəni baş verənlər əslində hakimiyyət bu vəziyyətdən istifadə edib göstərmək istəyib ki, cəmiyyətə ki, heç kəs fikirləşməsin ki, sabah biz artıq toplaşacağıq, nəsə istəyəcəyik və s. sizdən biz belə rəftar edəcəyik. Sizi bu rəftar gözləyir. Əslində, bu, yenə deyirəm ki, cəmiyyətə qorxulmaq. Çünki cəmiyyətin özündə də narazılıq var bu təkcə siyasi məsələlərlə bağlı deyil. Daha çox, bəlkə, iqtisadi, sosial məsələlərlə narazılıq var və əslində vəziyyət iqtisadi durum, sosial durum ölkədə yaxşı deyil. Problemlər var, çox ciddi problemlərimiz var. Bunun obyektiv və subyektiv məsələləri var, ancaq problem var. Əslində, hakimiyyət nə edəməli? Daha çox problemləri həll etməlidir. Hakimiyyət cəmiyyətlə bu dialoqa getməlidir. Belə vəziyyətdə. Məsələn. Bu cür insanları sürüyə-sürüyə aparmaqla, müxalifətlə bir dialoq imitasiyası yaradılır. Bunu bir həqiqətən dialoq hesab etmək olarmı bu halda cəmiyyətin bir bütövlüyünü təşkil etmədən? Mən bilmirəm, yəni müxalifətlə mən hansı müxalifətlə dialoq olub? Əksər partiyalara ofislər verilər, qaracaqlar. Belə deyək də, o tam müxalif partiyalar deyil, məhz kimi tam müxalif partiyalar. O belə, deyək ki, konstruktiv müxalifət, özləri bu adı qoyurlar ki, konstruktiv nə deməkdir? Mən açıqdan da, ya, bu sizin müxalifət nə deməkdir? Müxalifət müxalifətdir də. Sən şərait yaradığında sivil qaydada mübarizəsini aparsın. Toplaşmaq istəsin, toplaşsın. Sözünü demək istəsin, qoy desin. Məsələn deyirəm də, bu nə problem var ki? Bunun hüququdur, haqqıdır. Yəni, normal belə qaydalar qurulmalıdır. Kim özünü nə sayır, müxalifət sayır, müxalifət saymır, nə bilim, nə deyil. Kimin istəyi varsa, nəsə keçirmək, nəsə bildirmək, nəsə demək, bunu eləməlidir. Məncə, belə, qanun çərçivəsində. Əgər, deyək ki, qanunu pozur, çağırışlardır ki, gəlin hakimiyyəti devirək, nə bilim, gəlin, nə bilim, gedək, nə bilim, harası dağ-dağ. Məsələ deyəndə, bunun cürbəcür qeyri-qanunlu tərəfləri var. Əgər bunlar yoxdursa, qanun çərçivəsində hansısa bir tədbirlər keçirilirsə, hakimiyyət buna nəinki manəsilik törətməlidir? Onu dəstək verməlidir proseslərdə. Yəni, münasibətlər belə olmalıdır. Bu tür aksiyaları polis zorakılığıyla dayandırmaqla, insanların qarşısını almaqla bu hakimiyyət ömrünü uzada biləcəkmi, Mehman bəlim? Söhbət ömür uzatmaqdan gedmir. Söhbət ömür uzatmaqdan gedmir. Və söhbət sadəcə olaraq ölkənin, cəmiyyətin taleyindən gedir. Və bu cür biz təcrübə onu göstərir ki, bu cür cəmiyyət və dövlət münasibətləri, əslində hakimiyyət münasibətləri Azərbaycanda heç də yaxşı şey vəd eləmir. Yəni, biz 20-ci əsrin artıq 21-ci ilidir. İqtisadi vəziyyətimizə bax bizim. Biz ara yenə də neftdən asılı olan dövlət, iqtisadiyyatımız zəif inkişaf edən, cəmiyyətimiz zəif inkişaf edən, böyük problemlərlə üzləşən, yer gəlmişkən, üzr istəyirəm, 6% yoxsul olduğu qeyd olunur. Bu, hazırki vəziyyətdə bunu demək olarmı? Yox, əlbəttə ki, daha çoxdur. Məsələn, deyək ki, biz əgər götürsək, təkcə pandemi ilə bağlı, məsələn, sektorları, turizm sektorunu götürsək, turizm sektoruna bağlı olan sektorları götürsək, orada 100 milyonlar, 100 minlərlə insandan söhbət gedir. Orada əlavə eləsək, ayrı özlərini və s. Bu xeyli demək var ki, gəlir itkiləri olan bir təbəqədir, yəni böyük bir təbəqədir. Çəkcə bunları götürəndə, bu, mən vaxtı ilə hesablamışdım, milyonu keçir aşağısı. Bu, belə deyək, obyektiv bir vəziyyət yaranmışdır və bu problem var. Amma bu problem nəticəsində bu yoxlaşma gedib axı. Ələ mən demirəm ki, ümumilikdə iqtisadi durum və s. bunlar hamısı pisləşib bizdə. Hamısı təsir edir, nəqliyyata təsir edir, nə bilim, tikintiyə təsir edir, başqa sektora təsir edir. Problemlərimiz çoxdur. Ona görə də demək ki, 6 ilə biz illərlə deyirik 5%, 6% yoxsulluq. Nə deməkdir yoxsulluq? 300 manatı hesab edirlər ki, məsələn, deyək ki, normal bir mavacibdir buna yaşamaq olar. Mən demişəm bundan bağlı. Birinci növbədə həmən o deyənlər özləri 300 manata otursunlar, 300 manata ailə saxlasınlar, yaşasınlar. Mən də sonra baxım, yoxsulluq məsələsi.
Yoxsa o nəyə götürürlər? Məsələn, 300 manat hesab edirlər ki, normal insan yoxsul deyil, 300 manat ala. Belə deyil. 300 manatı təkcə elə bir gün evli qızdırmaq üçün sənə bir aya o kommunal xidmətlərə xəstəxanası maaşın yarısı gedəcək. Məsələn deyəndə, bəs bunun yeməyi bir nəfər kim təhsil, səhiyyə? Yəni bu cəfəngiyyətdir, ona görə də mən belə şeylərə ciddi baxmıram. Bizim dövlət statistikasına və s. Mehman Bəyim, son olaraq bayaq bir fikir qeyd etdiniz ki, hakimiyyət nə demokratiya zirvəsi, nə Brüssel səfərini hərləmir. Bəs bu halda sual yaranır ki, Qarabağda yaşayan ermənilərin inteqrasiyasını istəyirik. Onlar bizim dövlətə inteqrasiya olduğu halda bu cür polis zorakılığı olan bir ölkədə yaşaya biləcəklərmi? Bu halda bizim ölkəyə inteqrasiya etmək istəyəcəklərmi? Əslində bu siyasət nəticəsində olaram Ermənistana qaçılacaq deyirəm, inteqrasiya olmayacaqlar. Bu siyasətin bir tərəfi ondan ibarətdir ki, bəlkə də müsbət tərəfidir ki, Ermənilər hamısı üst tutacaq, Ermənistana qaçılacaq, inteqrasiya olmayacaq Azərbaycan. Yəni belə şey dövlətlə, cəmiyyətlə inteqrasiya olmaq çətin. Yəni bu vəziyyətdə olan ölkədə o həmin demokratiya zirvəsində eyni zamanda Brüssel samitində bu məsələlər müzakirə olduqca bizim ölkəmiz adına ləkə deyilmi? Bizim ölkə uzun illərdir ki ləkəlidir. Bəyəmindir ki bizim bütün parametrləri götürəndə bütün sahələrdə bizdə ləkələrdir hamısı başdan ayağa. Məncə hakimiyyət bunu ləkələri silmək, o var deyək ki aradan götürmək, təmizləmək fikrində deyil. Çünki maraqlar tamam başqadır və adaptasiya olunur bu məsələlərə. Ümumiyyətlə, bu iki dənə tədbir ərəfəsində bu tipli hərəkətlər onu göstərir ki, onlar mesaj verirlər ki, beynəlxalq cəmiyyətin baxışları, qınaqları və s. bizə heç də maraq kəsb eləmir və biz onlardan hesablaşmırıq. Çox sağ olun, Mehman müəllim, təşəkkür edirəm.